Mənim Əbdüləziz, Grafik Dizayn qrupasında oxuyuram. İndi Grafik Dizayn qrupasında 3-cü ayına gəldik. 1-ci ayında Photoshop etdi, 2-ci ayında Holograf etdi. İndi 3-cü ayına Photoshop ilə Holografı anlaşdırıb etəmizdik. 1-ci Photoshopda şək gördüm, yaxşı. Nələr funksiyonları köpəkən, yəni 2-ci ayda gəni Holografı. Holografda 2-3 gün oxuqandan ikiyin, qiyinlığı bilindi, sərfəl. Holograf qıyıraq gəkin, astan-astana örgənib başlayan holografını. Yaxşı, indi Photoshop ilə holografı açdıraq etmişsiniz. Holografam yaxşıdan Photoshopda ikili funksiya köp. Holografa qıraqanda holografını örgənib açar qıraq. Photoshopda indi Photoshopun köpürək oynayamız. Photoshopda şu rəsimlər, tizallar, gərəkli efektlərini verədilər. Efektlərini yaxşı bərisə bu adı ona. İndi yaxşı çıxardı. Holografda isə Vizit gələn işçilər köpüyün çəkin, təsir qazlar, işçilər köpəcə işçilər. Holografda xata etsən, ikili kiyin xatanı doğulub, köp xata doğulub bu meydan holografda. Mən də toku mərkəzinə ağam pikəyən. Özümə əhçib dura, qızqqanma əhçib duranı. İndi sən xata etdik olmadı, grafik dizayn var ilərəm mənə. Əhçib duranı, nəçə üçün grafik dizaynım gərəkəyən, Photoshop gərəkəyən. Bəbə, əhçib duran üçün Photoshop gərəkəyən. Photoshopda oxubab, kiyində əhsib duru çəkmək. Ustaz birinci bulub, dərsdəki gəndən kiyin. Tema üçün tübbələdən bizərə şu tema boyu üçün iş etədi, nələn etədi. Əgər bərzən qurul, Photoshop nələn örgət durulanə, əgər işə bilin qaladan olsa, dərru iş etədi, da bizə üçün dirədi. Bizdən effektlərin iş et görməliyik, da. Üçün məqəmizdən bir qalad, da bizə. Yaxsı. Öncəkdəyə maqsadlarımın da şu Photoshop mütəm etib. Bölünəyəm, məsələn, tamam etkəndən ikiyim. Açıb buranı örgənəməndən. Taşkentdə nələdir? Açıb burada Photoshop boyunca işləyib şu okul mərkəzini açıb çəkməm.